İkinci dəfə həbs müddətinin uzadılması ilə bağlı Nəsimi rayon məhkəməsinin bir qərar vermişdi. Biz həmin qərardan apeliyə şikayət vermişdik. Deməli Nəsimi rayon məhkəməsinin qərarı ilə 5 ay müddətinə həbs qəti imkan tədbiri uzadılmışdı. Biz bununla razılaşmamışdıq. Təbii ki, birinci instansiya məhkəməsində də öz mövqeyimizi bildirmişdik ki, nəyə görə biz bununla razılaşmırıq, amma təmin olunmamışdı, bizim dəlillərimiz nəzərə alınmamışdı. Biz həmin qərardan apeliyə şikayəti vermişdik. Bugün Bakı Apeliyasiya Məhkəməsində həmin qərardan verdiyimiz şikayətə baxılırdı və öz dəlillərimizi müdafiə elədik. Qanunvericiliyə görə deməli ikinci dəfə həbs müddətinin uzadılması üçün işin müstəsna dərəcədə mürəkkəbliyi olsun ortada. Yəni müstəsna dərəcədə mürəkkəblik varsa, bu halda təkrar, yəni ikinci dəfə həbs müddətinin uzadılmasına qanunverici yol verir. Amma bu mürəkkəblik nədən ibarətdir? Ümumiyyətlə, özü özlüyündə bir cinayət hadisəsi düzdür, mürəkkəb bir hadisədir. Yəni, körpə bir qız uşağının amansızcasına qətlə yetirilməsindən burada söhbət gedir. Bu mürəkkəb bir məsələdir, mürəkkəb bir hadisədir, ürək ağrıcı bir hadisədir. Amma söhbət ondan gedir ki, bu ilkin Süleymanova münasibətdə hansı mürəkkəblik var burada? Artıq təqribən 8-9 aydır istintaq davam edir. Bir 7 ay qədərdir təqribən İlkin Süleymanov həbsdədir. Bu müddət ərzində onun barəsində onun əleyhinə olan bir dənə də ortalıqda mötəbər sübut mövcud deyil. Yəni demək olar ki, bütün əsas istintaq hərəkətləri də aparılıb. Elə bir vacib istintaq hərəkəti qalmayıb ki, deyək ki, bunun üçün də bizə vaxt lazımdır, bu məsələnin araşdırılması çox mürəkkəbdir, əlavə vaxt tələb eləyir. Belə bir mürəkkəblikdən də söhbət getmir. Yəni indiyə qədər heç bir sübut mövcud deyilsə, heç bir sübut aşkar olunmayıbsa, əlavə axtarış üçün də bir əsaslar yoxdursa, nəyə görə müddət uzadılmalıdır? Ona görə biz bundan razılaşmamışdıq və dəlillərimizi də ətraflı şəkildə apeliyyə şikayətimizdə qeyd eləmişdik. Təəssüflər olsun ki, nəzərə alınmadı, şikayətimiz təmin olunmadı. Biz hesab edirik ki, İlkin Süleymanova münasibətdə artıq zəruri ola biləcək bütün istintaq hərəkətləri aparılır. Yəni artıq elə bir şübhəli bir məqam, şübhəli bir məsələ qalmayıb ki, deyək ki, istintaq onu da yoxlamalıdır, bununla bağlı da müəyyən araşdırmalar aparılmalıdır. Digər halları deyənməliyik. Yəni, digər hallar ki, var ki, artıq ki, bu istintaq sirrinlə bağlı məsələlərdir, biz onu detallı şəkildə danışa bilmirik. Amma İlkin Süleymanovla bağlı araşdıra biləcək, araşdırılması zəruri olan elə bir hal mövcud deyil. Lazım olan bütün hər şey araşdırılıb və onun bu işdə təqsirli olmadığı artıq o sübutlarla öz təsdiqini tapıb. Yəni artıq yeni bir araşdırma üçün heç bir əsas qalmayıb. İlkin Süleymanovun telefon danışıqları, ailə üzvləri görüşü təmin olunur mu? Telefon danışıqları mütəmadi olaraq bəli, yəni təmin olunur. O baxımdan onun hüquqları təmin olunur, bir problem yoxdur. Amma görüşlə bağlı indi bilirsiniz ki, bu əsas pandemiya ilə əlaqədardır. Ümumiyyətlə, digər dustaqlarla da görüş mümkün deyil. Bu, təkcə İlkin Süleymanovla bağlı deyil. Yəni, bu pandemiya ilə əlaqədar, koronavirusla bağlıdır. Amma söz verirlər ki, bu pandemiya dövrü bitəndən sonra biz təbii ki, görüşü də təmin edəcəyik qonunlar. Mən İlkinin qardaşıyam, Adildir, adım Süleymanov, Adil İbrahimov. Bildiyiniz kimi, bugün də artıq İlkinin həbs müddətinin 5 ay uzadılmasından bağlı onun vəkilləri tərəfindən apeliyasiya məhkəməsinə verilmişdi. Amma təəssüflər olsun ki, bugün yenə gözləyirdik ki, inşallah ki, ilkin buraxlar. Amma çox təəssüf ki, yenə də gözümüz yolda qaldı, qərar təsdiqləndi. Biz çox təəssüf edirik ki, belə bir hal rastlaşırıq. Bununla danışırsınız, nə deyir, yəni durumu necədir? Uşağın ölümü ilə bağlı nə deyir? Mütəmadi olaraq telefonla əlaqə saxlanılır. Son artıq neçə vaxtdır ki, telefon danışığından bağlı bir problemimiz yoxdur ilkindən. Vəziyyəti də yaxşı olduğunu deyir. Özünüz də eşitdiniz, şahid oldunuz ki, hal-hazırda özü də artıq vəkillərə vəsadətini dəstəkləyir ki, nə üçün ilkin artıq heç bir səbəbi olmadan, heç bir günahı olmadan bu qədər müddətdə istintaqın bu qədər uzun çəkməsini onu da çox narahat edir. Çünki O da əlbəttə ki, bir insan kimi, günahsız bir insan 7 ay həbsdə yatmaq nə demək olduğunu bir təsəvvür eləyində çox ağır bir prosesdir. Və əlbəttə ki, telefonla danışana da daim məlumat bizə hər dəfə məlumat verir. Hətta o bizi düşünün sakitləşdirir ki, siz
Nərmin balamızın valideynləri tərəfindən ola bilsin hər hansı bir problemlər olsa, siz onları başa düşün və təbii ki, şər böhtan olduğuna görə onların üstünə getməyin. Əlbəttə ki, biz də indi başa düşürük ki, belə bir hal heç vaxt olmayıbdı, amma olsa belə biz də ona başa düşürük ki, o da narahat hər şeydən, o da başa düşür ki, artıq prosesin uzanmağından o da nigarandı. Biz də nigaranıyıq, o da nigarandı. Üzr istəyirəm, bir də ilkin biz bu günə qədər ilkinlə heç bir əlaqə yarada bilməmişik, heç bir görüş olmayıb. 6 yanvardan ilkin həbs olunub. Hadisə baş verən günü polis bölməsinə aparılıb və bir daha buraxılmayıb və o gündən həbs olunub. Və ilkinlə bu günə qədər heç bir görüş keçirilməyib. Onunla ancaq vəkillər vasitəsilə əlaqə saxlamışıq və ilkin də vəkillər vasitəsilə bizə məlumat çatdırıb ki, bu məsələdə özünü heç bir təqsirli bilmir. Bu məsələ ilə əlaqədar onun heç bir bağlılığı yoxdur. Bu cinayəti onun etməsi qeyri-mümkündür. Və bundan əlavə də ki, bu günə qədər 6 yanvardan bu günə qədər təqribən 7 ay müddət keçib, ilkinin təqsirli olunması, bu cinayəti törətməsinə dair istintaq qurumunun əlində bu günləri heç bir mötəbər dəlil və sübut yoxdur. Amma buna rəğmən ilkinin bu gün həbsdə qalması doğrudan da məyus edicidir. Biz çox narahatıq. Bu onu göstərir ki, ilkinə qarşı çox böyük ədalətsizlik olub. İlkin 6 yanvardan həbs olunub və onun ilk apellyasiya məhkəməsi olub 23 yanvar və bu müddət ərzinə qədər ilkindən heç bir müdafiəçisi ilə təmin olunmayıb, heç bir vəkil bizim tərəfindən tutulan vəkillə təmin olunmayıb və görüşünə icazə verilməyib və bu da ona görə verilib, o baş verib ki, ilkin həmin müddət ərzində polis bölməsində, Toz rayon polis bölməsində çox ağır şəkildə, dözülməz şəkildə işgəncələr verilib. Bu işgəncələrin də verilmə səbəbi, ilkinin üzərinə atılan bu ittihamın da, şərin də əsas səbəb ondan ibarətdir ki, biz düşünürük ki, biz belə düşünürük və ortada olan sübutlar da, faktlar da onu deməyə bizə əsas verir ki, əsas məsələ ondadır ki, bu cinayəti törədən şəxslər çox ciddi şəkildə qorunur və bunu qorumaq məqsədi ilə onların yaşayışının rahat şəkildə həyatının davam edilməsi üçün günahsız bir insanı tutaraq bu cinayətinə xitam vermək məqsədi güdülür. Biz belə düşünürük. Çünki bunun əksini təsdiq edəcək ortada heç bir dəlil və sübut yoxdur. 7 ay siz təsəvvür edin ki, istintaq gedir. İlkinin əleyhinə bir dənə də olsun mötəbər sübut və dəlil ortaya qoyulmur və yenidən 5 ay uzadılır. Bu bizi narahat edir və bu bizə bir siqnal verir ki, doğrudan da bu günlər aparılan istintaq obyektiv istintaq getmir və bütün istintaq biz elə düşünürük ki, bu aparılan analiz eləyir və düşünürük ki, bütün istintaqın məqsədi ondan ibarətdir ki, ilkini təqsirli qismində görsün və ilkini günahsız yerə həbs etsin. Biz də bunu düşünürük ki, nəyə görə bu belə olmalıdır? Burada bir səbəb olmalıdır. O cinayətkarı tapa bilmirlər. Bu da qeyri-mümkündür. Çünki biz onlara kifayət qədər ipucuları vermişik ki, hansı ki bu ipucuları cinayətkarı gedib tapılmasına birbaşa köməkliyə eləyir. Biz də görürük ki, bu ipuclarını ümumiyyətlə istifadə eləmirlər. O ipuclarını sadəcə olaraq qəbul eləmək istəmirlər. Çünki bu ipucuları ilkinin günahsız olduğunu və o cinayətin əsl törədən şəxslərin ortaya çıxmasına səbəb olacaq. Bunu da eləmirlər və bunlar da bizə əsas verir ki, artıq istintaq obyektiv araşdırma aparmır, qərəzli şəkildə araşdırma aparır və qəsdən, bilərəkdən ilkini həbs etmək mövqeyi tutur. Biz belə düşünürük. Belə hadisə baş vermişdi. Nərminin meydi 6 gün tapılmışdı axşamüstü. 6 gündən də axşamüstü ilkini aparıblar, şöbəyə aparıblar. Amma rəsmi sənədlərdə ilkin tutulması ayın 10-dan qeyd olunur. Bu 4 gün müddətini biz sübut eləyə bilmirik ki, ilkin 6-sından aparılıb. Həmçinin 4 gün müddətində bizim evimiz, həyətimiz, hər yer bir neçə qrup əməkdaşlar tərəfindən yoxlanılıb. Heç bir nöqsan çıxmayıb ortaya. Həmçində hər dəfə də bizim qardaşıma, valideynlərimə deyirdilər ki, ilkin buraxılacaq. Necə olur ki, gecə saat 9-dan 10-a keçən gecə evimizə gizli şəkildə polislər girir. Hətta bu polisləri araşdırmırlar. Axı dövlətin mənzil toxunulmazlığı hüququ var. Belə bir qayda var. Necə olur ki, məhkəmə qərarı olmalıdır. Heç bir məhkəmə qərarı olmadan. Məhkəmə qərarı ola da bilər. Heç onun məlumat verməlidir. Amma məhkəmə qərarı olmadan gecə saat 4 radələrində evimizə girilir və vətən evə girilir. Bu özü bir böyük bir nöqsandır. Bu araşdırılmış. Bir dənə məsələni də qeyd edeyim ki, bildiyiniz kimi Nərmin balamız 21 noyabrda itkin düşmüşdü və 6 yanvar onun yanmış vəziyyətdə cəsədi tapılmışdı. Bu müddət ərzində bu ortalıqda olmamışdı, itkin vəziyyətdə olmuşdu və bu günlər istintaq iddia edir ki,
güya ilkin bu Nermini ilkin gün evlərinin ikinci mərtəbəsində saxlamışdı. Əgər bu belə idisə, 6 ay 7 ay keçib, 47 gün Nermin balamız evdə əgər qalıbsa, bunlar iddia elədikləri kimi, onun orada olmasına dair yetərincə sübutlar, faktlar olmalı idi. Onun əliz olmalıdır, onun nə bilim, hansısa bir əlaməti, saç olmalıdır, hansısa bir əlaməti olmalıdır və ekspertiza bunu çox asanlıqla aşkar etməlidir. Bugünə qədər bizdə olan məlumata görə, biz düzdür, tam mənada ekspertizlə tanış ola bilmirik, amma bizdə olan məlumata görə bugünə qədər o ilkinin, o Nərminin orada saxlanmasına dair bir dənə də olsun dəlil yoxdur. Bu onu göstərir ki, ilkin bunu orada saxlamayıb. Bu bir fakt. Əgər bu ilkin bunu saxlamayıbsa, bir gün içində öldürüləsi məsələ deyil. Ondan sonra bir dənə bir məqama da fikir verməyinizi xahiş edirəm. İlkinə döyərək işkəncə altında ifadə alıblar ki, yalan ifadə alıblar ki, ilkin güyə Nərmin balamızı 6 yanvar 19.00 radələrində həyətə endirərək başına daş parçası ilə vurmaq öldürmüşdü. Sonra onun əlini qolunu bağlayaraq un torbasına qoyub aparmışdı, atmışdı həyətə və yandırmışdı. Amma bütün hər kəsə məlumdur ki, məlumdur ki və mətbuatdan da bilirik ki, hətta belə deyək ATV kanalında Zaur Baxşəliyev verişində Zaur Baxşəliyev dönə-dönə dedi ki, bu ekspertizanın rəsmi məlumatıdır. Orada da qeyd olunmuşdur ki, Nərmin balamız 6-sında yox, 6-sın bu 7-sində səfərlənməsə elan olmuşdur. 6-sından 4-5 gün əvvəl öldürülmüşdür. İndi bir ana fikir verir. İlkin deyir ki, mən 6-sında öldürmüşəm. Amma rəsmi ekspertiza deyir ki, ondan 4-5 gün əvvəl öldürülüb. Buradan belə çıxır ki, ilkin yalan danışıb. Bir insan öz əleyhinə nəyə görə yalan danışmalıdır? Deməli, bunu yalan danışmağa məcbur ediblər. Bu çox ciddi faktdır, bu araşdırılmalıdır. Məsələn, bu məsələləri, bu ciddi faktları araşdırılmır. İlkinin o qızı, Nərmin balamızı orada saxlanmasına dair, evdə saxlanmasına dair heç bir dəlil sübut yoxdur. Ondan əlavə bugünə qədər 7 ay istintaq gedir və ilkinin bu cinayəti törətməsinə dair ortada heç bir dəlil sübut yoxdur.